Nadejda Barsukova bir vaxtlar Rusiyadan Qazaxıstana köçən ailəni ziyaret etməsəydi, bəxtsiz Diana'nın doğma anası Anna Ivanovanın çirkin əməlləri üzə çıxmayacaqdı. 7 yaşlı qızcığaz məhkəmədə danışdıqca hakim gözyaşlarını saxlaya bilməyib. Məlum olub ki, narkotik aludəçisi yüngül həyat tərzi keçirən Anna tez-tez evinə kişilər dəvət edib, eş-işrət qurulmuş. Hər dəfə də Diana'nı gizlin yerə salıb qapını bağlayır, qonaqlar gedənədək çıxmasına icazə vermirmiş. Qız narazılıq edəndə isə anası onu döyürmüş, hətta kəsici alətlərdən istifadə edərək qızına dəhşətli anlar yaşadırmış. Bəzən elə olurmuş ki, az yaşlı qızını pul qarşılığında evinə gətirdiyi kişilərə təklif edirmiş. Bir gün 2011-ci ilin iyul ayında şiddətə dözməyən Diana huşunu itirir. Onu dərhal xəstəxanaya çatdırırlar. Uşağın təkcə kürək nahiyəsində 60 yara var idi. Ona şiddətli qapalı kəllə beyin travması, sol qolunun aşağı üçdə bir hissəsinin qapalı sınığı və digər diaqnozlar qoyulur. Bu dəfə Diana balta ilə döyülmüşdü. Bu hadisədən sonra ailə Qazaxıstandan Rusiyaya deportasiya edilir. Diana anası ilə birlikdə yaşamağa məhkum idi. Hələ qabaqda daha dəhşətli günlər var idi. Diana ifadəsində həmin günləri belə xatırlayıb. Soyuq döşəmədə yatırdım və kənar adamlar evə gələndə anam məni şkafa və ya hamama salıb qapını kilidləyirdi. Bəzən isə məni qəpik quruşa bir qarın yeməyə görə yoldan keçən yad kişilərə satırdı, dözülməz idi. Dəhşətli hekayə uşağı qəyyumluğa götürən Barsukova sayəsində ictimaiyyətə açıqlandı. Cinayət işinin materiallarına görə qızın valideyni onu 6 il döyərək işgəncə verib. Nadejda Barsukova 2017-ci ildə İvanovlar ailəsini ziyarətə gəlməsəydi, qızın həyatının necə sona çatacağı sual altında olacaqdı. O, məktəbə belə getməyən az yaşlını öz himayəsinə götürərək qəyyumluğunu rəsmiləşdirdi. Bundan sonra hüquq mühafizə orqanlarına bu barədə yazılı müraciət etdi. Məhkəmə Anna İvanovanı 6 il həbs cəzasına məhkum edib. Diananın indi 17 yaşı var. Qız Nadejda Barsukova ilə yaşayır və ara sıra anasına zəng vuraraq əhvalını soruşur.